Belə baxırsınız 17. testdən. Elan səsi gedib yenə. Baxın burada 4'ü 9'a vurur 36. Ve 5'i yazır yanında. Birinci üçüncüne vurur. Ortadakı yazır yanında. Müəllim necə dedi sonu 17'ni məndə getdi eşitmədim. 4'ü 9'a vurur 36. Ve 5'i sadece yazır yanında. Aydındır müəllim, aydındır. Birinci üçüncüne vurur. Bak 5'teki budur. Yazıb yanında. Variantlar həddən artıq çoxdur ya burada. Başa düşdüm müəllim, başa düşdüm. O ikinin ortada olan rəqəmlərin heç bir əhəmiyyəti yoxdur da onda. Ortada olan rəqəmi sadece çıxardır, axırda yazır yanında. Variantlar bəli Yaşad bəy çoxdur və bu variantları da bilmək üçün, öyrənmək üçün ancaq testləri çox işləmək lazımdır. Bu mövzuda konkret qayda yoxdur. Yəni mən oturub hansı qaydalardan istifadə olunur saya bilərəm. 70 dənə, 80 dənə qayda sayım sizə. O qaydaları onsuz da test eləyə yadınızda qalacaq. Deməli, baxın 19-cu testdə 6 ilə 12-dən həm 2 6 alır. Həm 12 həm 2 alır, həm 18 alır. Bölür, toplayır da. 3 18 necə alınır? 12 üstü 6. Aysa 12 üstü 6. Bəs 2 necə alınır? 12 bölür 6. 12 bölür 6. Bəli. 6 necə alınır? 12 bölünsün 2. 12 çıx 6. Çıx 6, bəli. Bir-birindən alır Elşad. Ya bir burada çıxıb. Əvvəldə çıxıb. Ya bax 23-dən 3 çıxanda 24-dən 3 çıxanda 21. 32-dən 4 çıxanda 28 bu şəkildə. Başa düşdünüz? Başa düşmədiniz Yaşar. Xeyr. 12-nin 6-nın üstünə 12. 18. Baxın bura. 6-nın üstünə 12 18. 12-ni bölür 6-ya. Bərabər tapır 2-ni. Bu 2. 12-dən 6 çıxır. Bərabər tapır 6-nı. Bu da budur. Bu. Eyni proses təkrar gedir. 24-ün üstünə 3, 27. 24-ü 3-ə böləndə 8. 24-dən 3 çıxanda 21. Aydındır. İndi bu qaydanı müəllim tətbiq eləyək. Sual işarələri. Cavaba. Bəli, bəli. Siz izah eləyin bir də onu zəhmət olmasa. Birinci toplayır. Sondakını alır. 6-nın üstünə gəlir 42. Bəli, bu olacaq 48. Hı-hı. Sonra 42'den 42'ni 6'ya bölür. Alır 7. 42'den 6 çıxır alır 36. Demek cevap 36, 7, 48. Var mı öyle bu cevap? Deyben. Var var. Deyben. Sonra bakın 22. testte. Vurur üstüne gelir. 4'ü vurur 3'e. Bir de vurur 4'e. Bəli. Rəqəmlər arasında. 4'ü 3'e vurur. 12. 6'ını 4'e vurur. 24. 12'ü ise 24 edir 36. 2'yi 8'e vurur. 16. 1'i 4'e vurur. 4. 16'ı ise 4, 20. Mütləq doğruluğu yoxlamaq lazımdır digərlərində. 4 defa 6 24, 7 defa 2 14, 7 38. Demeli olacak 9 defa 3 27, üstüne 24. Delir 51. Şey ben. Sonra bakaq daha farklı forma ne var burada? Baxın 32. misala. Tərəfləri nəyəsə vurub da toplaya bilər.
tərəfləri nəyəsə vurursa, yəni ola bilər ki, 8-i adətən nəyəsə vurur deyəndə 2-yə, 3-ə, 4-ə, 5-ə vurur. Çox da yüksəyə getmir. Yəni ola bilər ki, 8-i 5-ə vursun, üstünə 6 gəlsin və yaxud 6 çıxsın. Ola bilər 8-i 4-ə vursun, 8-i 3-ə vursun, 8-i 2-yə və yaxud 8-i 1-ə. Eyni zamanda əksi 6-nı neyini 4-ə vuran üstə 4 gələr, 5 gələr, 6 gələr təzdən. 30 almaq üçün isə 8 gələr. Və yaxud tərəflərin hər ikisini nəyəsə vurar. 8-i 3-ə vuran, 6-ı 2-yə vuran nəticəni toplayar. Görək burada nə edəyim. Leyla, siz də necə eləyər burada? Düşündüm ki, 6-yı 2-yə vurar, amma başqa toplandı. Amma alınmadı digərləri. Ümumiyyətlə, yəni, baxıram hələ fikirləşirəm. Siz də vurar 3-ə, 6-ı vurar bilə, bilə. 6-ı bilə niyə vursa, elə 8-i 3-ə vurur da, elə. Hə, 8-i 3-ə vurur. 24, hə, 6-ı da üstünə gəlir, 30-ı. Bəli. Sonra, belə ki, başa düşdünüz.